Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Kanalımıza müraciət edən Samira xanım xahiş etdi ki, mənim deyəcəklərim var, məni çəkib ictimaiyyətə işıqlandırın. Buyurun Samira xanım. Mən Aminova Samirə Gözdən 1-ci qrup Əliləm. İşləyirəm Anar Əliyevin reabilitasiya mərkəzində əlillərin reabilitasiyasında. Bir sayılı uşaq reabilitasiya mərkəzində, Narimanovda. Mən 2018-ci ildə Sahil Babayev məni əmr vermişdi, idman təlimatçısı. Mən Yeni Günəşlidə işləyirdim, 2 sayılı reabilitasiyada işləyirdim. Amma çox təəssüflər olsun, məni getirirlər, çağırırlar nazirlikdə 2019-cu ildə, əlimdən tutaraq, getiriblər, qol çəkdiriblər. Mən demişəm ki, mən gözdən əlinə, mən oxuya bilmirəm. Biz xahiş edirəm, sabah mən müraciət edərəm, mən hüquqşünaza, ya vəkilə, kimsə gələr, oxuyar, onda imza ataram. Mənə demişlər ki, yox, biz siz indi imza atmasınız, Sahil Babayev sizi işdən çıxardacaq. Mənim çox pis vəziyyətdə idim, çox uşaqlarım balaca idi, mən imza attım. Akazvıca məni imza aldadıblar, imza atlarıblar ki, mən fəhlə yardımcısı işləmi etiraz etmirəm. Ondan sonra məni şaqana qoydular, onu da aldatdılar. Dedilər ki, biz orada maaş yüksekdir. Mən ora qoydum, məni orada polları yuduzdururdular. Orada məni çağırırdılar, deyirdilər ki, sən fəhlə yardımcısan və sən gəlib daş daşıyasan, qum daşıyasan. Mən etiraz edirdim, dedim, siz nə danışırsınız? Mənim gözlərim görmür, mən gözdən 1-ci qrup əliləm. Necə onu edə bilərəm? Ana məni məcbur edirdilər. Sonradan məni işdən çıxartdılar. Mən 2 il məhkəməyə müraciət etmişdim, 2 il keçdi, mən məhkəməni utdum. İndi məni qoyublar ştatdan kənar. Mən dəfələrlə yazıram məktub, dəfələrlə, baxın, məktubun cavabı bax gəlib mənə ki, biz idman təlimatçısı işləyə bilərsiniz. Vakansiya olan zaman sizi işlə təmin edəcək. Amma mən işlədiyim yerdə dəfələrlə vakansiya olub. Ana məni işlə təmin etməyiblər. Dəfələrlə gedirəm adcıl kadra ki, biz düzdə harada da vakansiya, hara mən gedim. Amma mənə onu etmirdilər, məndən gizlədirdilər. Amma görürəm ki, tezə-tezə işçilər gəlir. Dəfələrlə gedirdim direktora yanına, deyirdim ki, necə olur axı? Axı, baxın, bax bu sənətim, bu diplomum. Deyir, mənlik deyil, mən onu etmirəm. Dəfələrlə də gəldi yazıram, qabulları yazıram, məni qabul etmirlər. 2005-ci ilin mənə çox belə maraqlı gəlir ki, əlilləri müdafiə eləyən nazirliyi Gözdən 1-ci qrup əlili bu qədər incidir. Nazir bir sayılı uşaq reabilitasiyaya gəlmişdi. Amma ki, məni işlədiyim yerdə mənim otağımı açırlar, deyirlər ki, sizi agentlik sizi çağırır. Mən də çox sevinirəm. Məni tez gindirirlər, salırlar maşına. Maşına oturan zaman şofer dedi ki, biz burada, sürücü dedi ki, burada nazir gəlir, deyəm, mən nazirə yol verim. Mən o sesi eşidəndən sonra dedim ki, biz mütləq məni qaytarın öz işlədiyim yerə. Mən nazirlə görüşmək istəyirəm. Dedilər ki, yox, bizi müdür deyib ki, səni buradan kənarlaşdırım. O dəfələrlə mən hirslənirdim, dedim, mənə apar, qaytar mənim yerimə. Sonra o müavinlə danışan zaman mən əlindən aldım şoferin əlinə telefonu. Dedim ki, müavinə ki, mən istəmirəm, gedim agentliyə, məni qaytarın yerinə. O da müavin dedi ki, biz sizə deyib ki, sizi agentlik çağırır, gedin ora. Sonra bir müddətdən sonra telefon zəng çaldı sürücüyə ki, dedi ki, biz nazir gedir, qaytar bunu yerinə. Mən sonra məni qaytardılar yerimə, işlədiyim yerimə. Sonradan mən getdim müdürün yanına, soruşdum ki, məni agentlik çağırıb. Deyir, yox, sən agentlik çağırmayıb. Sonra ora müavin gəldi. Müavindən soruşdum ki, axı mən sizə dedim, axı məni qaytarıb. Siz dediniz ki, məni agentlik çağırıb. O da mənə deyir ki, yox, siz özünüz istəmirsiniz. Özünüz istəmirsiniz, getmirsiniz. Əgər mən istəsəydim, məni maşına mindirərdi.
Bax, bu qədər haqsızlığa mən dözürəm. Samira xanım, istədiyin yerinin ünvanı hardadır? Mən indi Həmən vaxtlar bir sayılı uşaq reabilitasiya mərkəzi. mərkəzində. Mən müraciət edirəm prezidentimə İlham Əliyevə, Mehriban Əliyevə, Leyla Əliyevə, bir də cənab Anar Əliyevə. Xahiş edirəm məni qəbul edin. Çox xahiş edirəm. Mən çox istədim sizinlə görüşüm. Çox problemlərimi istədim deyim, amma ki mən etmədilər. Dəfələrlə gedirəm nazirliyə, məni qəbula yazmırlar. Gedirəm orada ki, məni yazın. Mənə orada da bildirirlər ki, yox, siz qəbula yazmayacağıq. Çox xahiş edirəm, Anar Əliyev, siz çox yaxşı bir insansınız. Hamısı sizi tərifləyir. Çox xahiş edirəm, mən əlil olaraq mənim hüquqlarım tapdalanıb. Xahiş edirəm, məni qəbul edin. Dəyərli izləyicilər, Samira xanımın danışığından belə başa düşdük ki, Samira xanım həmin reabilitasiya mərkəzində təlimatçı, yəni müalicə bədən tərbiyəsi üzrə vəzifədə işləyirmiş. Sonra işindən azad ediblər. Ştatdan kənar iş veriblər, xadimə işi veriblər. Hal-hazırda Samira Yox, xanım xadimə deyillər. Prosta məni qoymuşdular da, amma çox işgəncə verirdilər. Hətta mən nə orada qoymuşlar? Bəs siz Türkiyəçi xadimlər... Yo, əvvəlcə məni o 2019-cu ildə məni deyirdilər ki, sən pulları yumalısan, sən fəhlə kimi işləməlisən. Məni gözdən birinci qrup əlil, hörmətli prezidentimiz, necə ola bilər ki, gözdən birinci qrup əlilə fəhlə yardımcısı işlə təmin etsinlər. Bu nə qədər düzgündür. Samira xanım, yenidən müalicə bədən tərbiyəsi üzrə vəzifəsində işləmək istəyirsiniz. Bəli, bəli. Bir daha müraciət. 2018-ci ildə məni idman təlimatçısı işləyirdim. Sonra mənim 2019-cu ildən əlimdən tutaraq, mən işləyən yerdə süpürgəçilər masaj edirdilər, süpürgəçilər idman edirdilər. Mənim otağımda, mənim kabinetimdə, hansı ki mənim adım, familiyam oradaydı. Amma orada süpürgəçi işləyirdi mənim yerimə. Mən dəfələrlə bunu müraciət edirdim, dəfələrlə öz etirazımı deyirdim, dedim, bu mənim əmrim var, mən oxumuşam, mənim diplomum var. Necə süpürgəçi işləyər belə yerdə? Ondan sonra məni nazirliyə çağırıblar 2019-cu ildə, mənim əlimdən tutaraq məcburla qol çəkdiriblər. Və mən etiraz edirdim, eləməyin, qol çəkməyin, mən qol çəkmək istəmirəm, mən bilmirəm nəyə edəcəm. Amma mənə deyirdilər ki, sən çəkməsən səni nazir işləri dedim Samira xanım, bir daha müraciətiniz edin. Müraciətim məni Anar Əliyev. Anar Əliyev, mən çox istəyirəm sizin qabınıza gəlim. Çox təəssüflər olsun ki, siz bizim reabilitasiyamıza gəlmişdiniz. Aprelin 30-u bizdəydiniz. Amma məni getiriblər, mindiriblər, aldadıblar məni. Mindiriblər məni maşına. Deyiblər ki, agentlik səni çağırır, get sən agentliyə. Məni uzaqlaşdırıblar. Və mən sizi görmədim. Sonra siz gedəndən sonra məni iş yerimə qaytarıblar. Çox xahiş edirəm, Anar Əliyev, məni qəbul edin. Qəbullara da yazılıram, mən istəyirəm yazılım, məni yazmırlar. Dəfələrlə nazirliyə getmişəm ki, xahiş eləmişəm ki, məni Anar Əliyevin qəbuluna yazır, amma məni yazmırlar. Yəqin ki, kanallarımız vasitəsilə sizə səs verərlər. Qarşı tərəfi dinləməyə də hazırıq. Təşəkkür edirik Samira xanım. Çox sağ olun.